Aprel 6-dan 11-ə dək Türkiyənin Antalya şəhərində dünyanın 80-dək ölkəsinin 3000-ə yaxın idman nümayəndələrinin iştirak etdiyi 5-ci beynəlxalq konvensiyası keçirilir. Tədbir çərçivəsində Baku kimi olmuş ilk Avropa oyunlarının təqdimatı keçiriləcəkdir. Təqdimat Azərbaycanın Gənclər və İdman Naziri Azər Rəhimov tərəfindən baş tutacaqdır. Həmçinin Milli Olimpiya Komitələrini maraqlandıran suallar da cavablandırılacaq. Birinci Avropa oyunları 2015-ci il iyunun 12-dən 28-ə dək keçiriləcək. İlk oyunlarda 19 növ üzrə 6000-ə dək idmançı qüvvəsini sınayacaq. İdman növlərindən yalnız kanoe, Mingəçevirdəki Kürt Təlim Tədris İdman Mərkəzində təşkil olunacaq. Anar Rızayev, Aydın Həsənova, Nail Babayev, Azərbaycan.